Sabunçu rayon polis idarəsinin 15-ci polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat nəticəsində Zabrat qəsəbəsində narkotik maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olan Abşeron rayon sakini Röyal Yusipov saxlanılıb. Onun üzərinə əvvəlindəki bağlamaya baxış zamanı 3 kilogramdan artıq marihuana və 515 gram yüksək təsir edici xassiyyəyə malik heroin aşkar edilib. Bu şəxs ifadəsində Instagram sosial şəbəkəsində blogerliklə məşğul olduğunu və orada xarici ölkələrdən birinin vətəndaşı ilə tanış olaraq onun vasitəçiliyi ilə narkokuryerliyə cəlb edildiyini bildirib. Qeyd edək ki, Röyal Yusipov narkotik vasitələri əldə edəndən sonra pulunu həmin şəxsə onlayn yolla göndərməliymiş. O, Zabrat qəsəbəsində təyin edilən yerdən narkotik vasitələri götürərək oradan uzaqlaşmaq istəyərkən, daxil olmuş əməliyyat məlumatı əsasında polislər tərəfindən saxlanılaraq polis bölməsinə gətirilib. Mən Yusipov Röyal, Instagram səhifəmdə Turan Birliyi səhifəmin blogeri olaraq orada təmsil edirəm. Orada təmsil edərkən canlı yayımda bir nəfər mənə yazdı ki, şəxsi linkə keç, şəxsi linkdə sənə sözüm var. Mən də şəxsi linkə keçdim, dedi ki, belə bir işim var, sənlə işləmək istəyirəm, paketdir. Sadəcə götürüb ünvana verəcəksən. 3 kilo marixana, 500 qram da ki, heroin vermişdi ki, həmən ünvana çatdırasan. 15-ci polis bölməsi əməkdaşları tərəfindən həmən ünvanda tutuldum, gətirildim polis bölməsinə. 15-ci polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri növbəti əməliyyatlar zamanı Zabrat və Pirşağı qəsəbələrində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan daha 2 nəfər Xəyal Abdullayev və Seymur İslamov da saxlanılıb. Bu şəxslərdən də narkotik maddə olan heroin aşkar olunub. Faktlarla bağlı 15-ci polis bölməsində toplanan materiallar Sabunçu rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib, araşdırmalar davam etdirilir. Narkotik vasitələrin Sabunçu rayon ərazisində qanunsuz dövriyyəsinin qarşısının alınması və bu şəxslərin daxil olduğu şəbəkənin digər üzvlərinin aşkar olunması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir.